Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasət bloqer Orxan Ağayevəm. Artıq bəylər Əyyubov 1 saat bundan öncə vəzifəsindən azad edilib. Onun yerinə isə Türkiyənin generalı təyin edilib. Və Erdoğan bununla da Rusiyaya mesajını vermək istədi ki, artıq İlham Əliyev mən qoruyuram və Türkiyənin ordusu qoruyur. İlham Əliyevi Speçnazı qoruyur. Və Vladimir Putinin bilirsiniz ki, birbaşa adamı bəylər Əyübov idi və bəylər Əyübovun təyin elədiyi nazirlər, deputatlar bu dağa jımjıma düşüb. Çünki ya onlar həbs olunacaqlar, ya da onların yığdığı var dövlət sərvət hamısı Azərbaycan ordusuna keçməlidir. Çünki artıq Ərdoğan bilir ki, Azərbaycan hakimiyyətində xainlər yetərincədir və rus pərəstli həmən bu xainlər Azərbaycanın Qarabağ Qarabağını azad etmək istəmlər və Rusiyanın əlinə isteyirlər. O cümlədən də ona görə bəylər eyib olub vəzifəsindən azad edilib və Türkiyə generalı hal-hazırda İlham Əliyevi qorumaqdadır. Bəli, paşa evləri bu birbaşa udardır, çünki artıq Mehriban Əliyeva ya da bu yerdə yer yoxdur, çünki şəxsən Rəcab Tayibərdoğan söz verib ki Qaraqab Azərbaycan qayıtarılmalıdır. Azərbaycan xalqının hissləri ilə və şəhidlərin rouhu ilə heç kim oynamamalı deyil. Çünki biz türkük. Biz Azərbaycan xalqıyıq. Biz nə qədər şəhid vermişik və bu günləri həmin o şəhidlərin hesabına biz irəliləyirik və Azərbaycan ordusu qüdrətli ordudur və mən əminəm ki Qaraqab problemi hər olunacaq və bunu Ərdoğan çox istəyir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olunsun. Ona görə də bütün ölkələri Rusiya ilə kəllə kəllə-kəlliyə gəlir. Sağ olsun bizim türk qardaşlarımız. Allah sizləri var eləsin və xainlərə isə tezliklə öz cəzalarına çatmasını arzu edirəm.